Müzakirə baxımından Prezident İlham Əliyevlə mərkəz arasında əlaqənin qurulması çox vacibdir ki, o Azərbaycanın əldə etdiyi inkişafları və gələcəklə olan fikirlərini izah etsin. Bu bir növ fürsətdir. Keçən ilin payızında baş verən hadisələrə, xüsusilə iyul ayında baş verən tovuz döyüşlərinə nəzər salsaq, görərik ki, bir çox cəhətdən bu bölgənin geosiyasətində böyük dəyişikliklərə səbəb olub. Bunu Xəzər siyasi mərkəzinin idarə heyətinin üzvü Robert Sekuta Real TV-yə açıqlamasında bildirib. Abşın Azərbaycandakı keçmiş fövqəladə və səlahiyyətli səfəri, həmçinin bölgədəki son vəziyyətlə bağlı fikirlərini bölüşüb. Xəzər siyasət mərkəzində üzərində işlədiyimiz məsələlərdən biri də Orta Asiya daxilində, Cənubi Qafqazda və dünyanın bu hissəsi ilə qalan hissəsi arasında əlaqənin yaradılmasıdır. Bura dünyanın ən az əlaqəli hissələrindən biridir və bu iqtisadin şafada təsir göstərir. Buna yanaşı, regionda normal quru nəqliyyat dəhlizinin yaradılmasına başlamaq da vacibdir. Ermenistanın bu prosesə inteqrasiyası mütləqdir. Uzun müddətdir ki, Ermenistan özünü bölgədəki inteqrasiyadan təcrid edib. Tərəflər arasında imzalanan 10 noyabr bəyanatı qarşılıqlı əlaqənin qurulmasında mühüm rol oynamalıdır. Azərbaycanın etdikləri göz önündədir. Bu barədə ətraflı müzakirələr aparmışıq və regionda iqtisadiyyatın yenidən canlanmasını görmək, həmin layihəyə qayıtmaq məni birbaşa da çox sevindirir. Qaraqarda infrastrukturun inkişafını yaxından izləmək sevindiricidir. Bu, bizim Azərbaycanda, Türkiyədə, Qazaxıstanda və Özbəkistanda gördüklərimizin bir hissəsidir. Burda əsas məqsəd daha yaxşı nəqliyyat infrastrukturunun inkişafına nail olmaqdır. Eyni zamanda onunla birlikdə gələcək bizneslərin inkişafının rolunu da nəzərə almalıyıq. Həftə sonu Ağdama səfər edəcəyini deyən Robert Sekuda, orada baş verənləri gözləri ilə görmək istədiyini də bildirib.